tanınmış müğənni Səyyəd Əlizadə vəfat edib. Redaktor Azın məlumatına görə bu barədə onun qohumu Razim Qarayev məlumat verib. Qeyd edək ki, Əlizadə koronavirusdan müalicə olunurdu. Tanınmış müğənni Səyyəd Əlizadə vəfat edib. Redaktor Azın məlumatına görə bu barədə onun qohumu Razim Qarayev məlumat verib. Qeyd edək ki, Əlizadə koronavirusdan müalicə olunurdu.